Alman süpermodel, aktrisa ve teleparızı Heidi Klum açık satık çeyimde fotosuna göre sosyal şəbəkələrdə biabr edilib. 48 yaşlı məşhurun Los Angeles'də sosyal tədbirə qatıldığı məlum olub. Onun paylaşımı 40 minə yaxın bəyənmə toplayıb. Heidi yaxşı görünür, lakin vulgar paltarlar hesabına cavanlaşmaq onun yaşına xəyanət edir. Daha kapalı şeylerde o daha yaxşı görünərdi. 48 yaşında bədənini tez-tez çıplak formda göstərir. Açıq sinə və kiçik bir ümitsizlik siqnalı kimi rəylər yazılıb.